Bu günlərdə onsuz da avtobus yoxluğundan əziyyət çəkən sərnişinlər əməlli başlı çətinlik yaşadılar. Düzdür, müəyyən sahələrdə iş yerlərinin bağlanması ilə əlaqəli atıldı bu addım. Amma məsələ ondadır ki, heç də hər kəs evində istirahətində deyildi. İşləyənlər də var idi. Növbədə onların yaşadıqları çətinliyi, itirdikləri pulu və taksilərin bu günlərdə fəaliyyətindən danışacağıq. İctimai nəqliyyatın hərəkətinin məhdudlaşdırıldığı 9 gündə işləmək məcburiyyətində olanlar az deyildi. Bəzi müəssisələr işçilərin daşınmasını təmin etsə də, böyük əksəriyyət öz cibindən taksilərə pul vermək məcburiyyətində qaldı. Tətil keçirdiniz mi, yoxsa iş başındaydınız mı? Yox qız, mən bütün gün iş başında olacağım. Bax, necə gəlib getdiniz? Taksi ilə. Təxmini bu 9 gün ərzində nə qədər pul xərclədiniz taksilərə? Demək olar ki, hər gün 5 manat xərcim çıxırdı. Üst-üstə bir 50 manat çıxdı da. Taksi vasitəsi ilə gedib gəlirdi. Günə 4 manat, 5 manat baxırdı indi. Yəni ki, taksi şirkətinə görə. Lazımı bir işdir. Gezməlisən, sən mütləq taksi tutmalısan. Pensiya alanlar, maaşa baxanlar, onlar taksi ilə necə getsinlər ki? Biz avtobus sərf eləyir, qızım. İşlərim səbsim töküldü, qaldı. Lazım olan yerə gedə bilmədim. Olan qalan maaşımız da getdi taksiyə. Taksiyanın da qiyməti bilirsiniz də. Maşrutlar işləmədi. Məsələn, bir idisə ikiyə qalxır. Təbii ki, metro və avtobus işləmirsə, köməyə çatan yeganə vasitə taksilərdir. Onlar isə belə günlərdən maksimum istifadə etməyə çalışırlar. Bəzisi daha çox işləməklə, bəzisi qiymət qaldırmaqla. Bütün taksilər hamısı bura yığılmışdılar. Buradan manatdan 20 yanvar aparırlardı. Elə adamlar var ki, qiymət qaldırırlar. Deyirsiniz, qiymətləri qaldıran siz yox şirkətdir bu tətil. Əlbəttə ki, şirkət qaldırır qiyməti, faizini də qoyur, faizi də yüksəldir. Amma ki, yenə də ki, müştəri ilə mübahisə sürücü arasında olur. Qeyd edək ki, hələ iyunun birinə dək həftə sonları avtobuslar fəaliyyət göstərməyəcək. Ondan sonraki qərar isə təbii ki, yoluxma statistikasından asılı olacaq. Səbinə Qurban, Vasif Miradəmoğlu, ARB Xəbər.